Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiya ordusu Kiyev və Çernigov istiqamətlərindən çıxarılmış Donbasda növbəti mərhələ üçün yenidən yerləşdirilir. Gündemaz xəbər verir ki, bu sözləri ABŞ-ın Avropa ordusunun keçmiş komandanı General Ben Hodges'in müsahibəsində Putin'in qoşunlarını bu ərazilərdən çıxarmağa razılıq verməsinin səbəblərindən danışarkən deyib. Rusiya hərbi birləşmələri məğlub olub, liderlərini itiriblər, onların texnikası darmadağın edilib. Ukrayna müdafiəçilərinin sayəsində xeyli texnika itiriblər. Beləliklə, indi onlar geri çəkilməyə, yenidən təşkil olunmağa, növbəti mərhələ üçün yenidən qruplaşmağa çalışırlar. Fikrimcə, hazırda baş verənlər bundan ibarətdir. Deməli, bu geri çəkilmə deyil, deyə general bildirib.